Əziz Hürriyet TV tamaşaçıları, xəbəriniz olsun ki, hansı sabiq nazirin kürəkəni Londonda əmlaka milyonlar yatırdı? Azərbaycanın dırnaq arası ən yırtıcı nazirlərindən biri olmuş sabiq vergilər naziri Fazil Məmmədov 4 il bundan əvvəl vəzifəsindən uzaqlaşdırılsa da onun topladığı varidatın səsi hələ də uzaq-uzaq ölkələrdən gəlməkdədir. Müstəqil jurnalist Cavanşir Həsənli öz Facebook səhifəsindən Fazil Məmmədovun kürəkəni Əbdüləliyevin adına İngiltərədə yeni mülklərin alındığına dair məlumatlar paylaşıb və bildirib ki, keçmiş vergilər naziri Fazil Məmmədovun kürəkəni Əbdüləliyev az qala Londonun yarısını alıb. Bu ilin əvvəlində də o, Londonda dəyər milyonlarla funt sterling olan daha 4 bahalı əmlak müqabiləsi bağlayıb. Müqabilələr Britaniya paytaxtının işgüzar səmtlərindən olan Windmill Street-dəki 37, 38, 39 və 40 saylı binaları əhatə edir. Həmin ünvanlarda hazırda The Lyric, Olives and Meze, Walk to Walk restoranları, West and End daşınmaz əmlak agentliyi yerləşir. Əbdüləliyev hələ ötən ilin iyulunda Nottingham şəhərinin mərkəzində də dəyəri 1,5 milyon funt sterling, yəni 3,3 milyon manat olan Long Row küçəsi 50, 51 və 52 nömrəli binaları satın almışdı. Ötən ilin sentyabrında isə o, Britaniya paytaxtının Ladbroke Grove 131 və Ladbroke Crescent 25A ünvanlarında 1 milyon funt sterling dəyərləndirilən İlk iki binanı, eləcə də Croydon, Thornton, Hayes, Parkmore, Road 84A ünvanında Lancaster Business Park'daki keçmiş əyləncə mərkəzinin Leisure Center ərazisi LAN 21656 saylı mülkiyyət sənədi ilə də satın almışdır. Əziz tamaşaçılarımız, bu məlumatı əlavə olaraq onu da qeyd edək ki, Əbdüləliyevin atası Namiq Əliyev vergilər nazirinin müavini olub. O da maraqlıdır ki, Azərbaycan dövlətinin Qarabağ dirçətmək üçün böyük vəsaitlərə ehtiyac olduğu bir vaxtda Əbdüləliyevin Londonda əmlaka milyonlar yatırmasının hesabı sabiq nazir Fazil Məmmədovdan və onun nazir müavini qudasından soruşulacaqmı? Hüquq mühafizə orqanları uzun illər vergi adı ilə sahibkarları talayan bir sistemin başında durmuş bu şəxsləri məsuliyyətə nə vaxt cəlb edəcək?